İki gündən sonra Avropa Yay Gənclər Olimpiya Festivalında 14-18 yaşlı gənc idmançılar 10 idman növündə turnirin medalları uğrunda mübarizə aparacaq. Avropa Gənclər Yay Olimpiya Festivalına hazırlıqlar, xarici ölkələrdən gələn idmançılar, turnirin açılış mərasimi və digər məsələlərlə bağlı ən son məlumatlar əldə etmək üçün studiyamızda Gənclər və İdman Nazirliyinin mətbuat xidmətinin rəhbəri Səmayə Məmmədovanı dəvət etmişik. Xoş gəlmisiniz Səmayə xanım. Hər vaxtınız xeyir olsun. Səmayə xanım, Bakıda keçirilən festivalda hansı yeniliklər gözlənir? Bilirsiniz ki, artıq bir neçə gündən sonra, 1-2 gündən sonra Bakı növbəti çox maraqlı və önəmli bir idman bayramına ev sahibliyi eləyəcək. Əslində, bu festivalda adından da göründüyü kimi idman festivalıdır. Və bu yarış, özünüz də qeyd elədiyiniz kimi, yaşı 14-18 arası idmançılar üçün nəzərdə tutulan bir yarışdır. Və onun bünövrəsi 1990-cı ildə Jacques Roque tərəfindən qoyulub. Və 15-ci dəfədir keçirilir. 15-ci dəfədir və 15-cinin payı Azərbaycana düşüb. Və bunun Avropa oyunları, daha doğrusu bu festivalın Olimpiya oyunlarından fərqi ondan ibarətdir ki, bu festival hər iki ildən bir və tək illərdə keçirilir. Olimpiya oyunları cüt illərdə və 4 ildən bir keçirilir. 3600 idmançı yarışa qatılacaq və ümumilikdə 4500-dən çox qonaq gözləyirik, 5000-ə yaxın qonaq gözləyirik. Atletlər kəndi artıq ayın 18-dən fəaliyyətə başladı. Yeniliklərdən danışanda təbii ki, qeyd eləmək lazımdır ki, məsələn, bu Avropa Olimpiya Gənclər Festivalının tarixində hələ bu vaxta qədər güləş idman növü olmayıb. İlk dəfə olaraq güləş idman növü Avropa Olimpiya Gənclər Festivalının tarixində məhz Azərbaycanda salındı. Bu da necə oldu? Əslində, idmançıların 9 idman növündə yarışmaq hüququ var idi və ev sahibliyi eləyən ölkəyə Avropa Olimpiya Komitəsi tərəfindən daha bir idman növünü əlavə olaraq seçmək kimi imkan verildi və Azərbaycan bu yarışda güləş idman növünü seçdi. Çünki güləşin bir məktəbi var, güləş idman növünün ənənəsi var, tarixi var və kökü var. Və idmançılar təbii ki, güləş idman növündə də mübarizə aparacaqlar. Ümumilikdə yarışlar 12 idman arenasında keçiriləcək. 10 idman növündə mübarizə aparacaqlar. Və çox az bir vaxt qalıb, sadəcə olaraq onu qeyd edeyim ki, artıq açılış mərasiminə biletlər qalmayıb və çox böyük bir maraq var idi açılış mərasiminə və kifayət qədər də biletlər münasib idi. Çünki açılış mərasiminə biletlərin qiyməti 10-15 manat arası. Bağlanış mərasiminə isə 5-10 manat arası dəyişirdi və son günlərdə ümumiyyətlə bilet yox idi. Mən maraqlananda dedilər, artıq bilet qalmayıb. İdman arenalarına gəldikdə biz düşündük ki, bu barədə necə eləyək ki, insanların, yəni biz idman sevər ölkəyik və dünyada da idman ölkəsi kimi tanınırıq. Amma bugünün gənci, bugünün idmançısı gələcəyin Avropa çempionudur, gələcəyin dünya çempionudur və gələcəyin Olimpiya çempionudur. Yəni, o gənclərin bünövrəsi uşaqlıqdan qoyulmalıdır ki, onlar da artıq müəyyən yaşa çatanda yetişsinlər, böyüsünlər, püxtələşsinlər və peşəkarlaşsınlar. Və bu səpqili festivalların, bu səpqili yarışların, bax, o cür gənc nəslin tapılmasında, formalaşmasında, yetişməsində müstəsna rolu var. Və nəzərə alınsa ki, bu festival 14-18 yaş gənclər üçün nəzərdə tutulub, demək ki, burada həm bizim üçün bir zamanlar məşhur olan, daha sonra unudulan və yaxud da ki, yeni-yeni məşhurlaşan və ya artıq kökü olan idman növlərində gənc və yeni simaların tapılmasında bu festival böyük rol oynayacaq. Və qeyd eləməliyəm ki, idman yarışlarına, bax, elə bunu nəzərə alaraq, belə qərara gəlindi ki, gənclərin idmana marağını artırmaq üçün, yeni yetmələrin idmana marağını artırmaq üçün idman yarışlarına giriş-çıxış pulsuz olsun. Sadəcə olaraq şəhərin müxtəlif ticarət mərkəzlərində, müxtəlif nöqtələrində xüsusi məkanlar var ki, bilet əldə olunması üçün nəzərdə tutulan məkanlar hər bir vətəndaş şəxsiyyət vəsiqəsini göstərməklə 4 bilet əldə eləyə bilər. Və pulsuz şəkildə o biletləri əldə eləyir və idman arenalarına gedərkən o biletləri mütləq şəkildə göstərmək lazımdır. Amma səhv eləmirəmsə, əgər məktəblilər sinif şəklində gedirsə, onlar çox xüsusi şərtlər var. Müəllim gəlib həmin şəxsiyyət vəsiqəsini müəllimlik
haqqında sənədini təqdim eləməklə istədiyi qədər bilet götürə bilər. Bəs bilet satışı ümumiyyətlə hansı mənzərəni yaradır? Ümumiyyətlə bilet satışı dedik, pulsuz da əlbəttə ki, amma bu biletlərin əldə olunması hansı mənzərəni yaradır? Hansı idman növlərinə maraq var? Sevinç xanım, mən bir maraqlı faktı sizə deyim. Düzü biz də bunu gözləmirdik. Biz bilirik ki, məsələn, bayaq da qeyd elədiyim kimi ənənəvi idman növləri var. Amma mənə hesabat daxil olanda düz bir az özümüz də təəccübləndik və dedik ki, gəlin bir də baxaq, dedilər, yox, dəqiq rəqəmlərdir. Basketbol, atletika, deyim sizə, handbol, gimnastika, voleybol, bu idman növləri ən çox bilet tələb olunan idman növləri olub. Çox maraqlıdır. Ən çox, bəli, bilet tələb olunan idman növləri olub. Cüdo da var təbii ki, güləş də var orada, amma ən çox basketboldur, handboldur, atletikadır, gimnastikadır. Bu ən çox, ən böyük maraq və tələbat bu idman növlərinə olub. Çox maraqlı bir statistikadır. Bəs açılış mərasimi ilə bağlı bizə nə deyə bilərsiniz? Azacaq da olsa sir pərdəsini aldırım. Açılış mərasimi, onu deyə bilərəm ki, saat 8-də başlayır. Saat 5-dən artıq açılış mərasiminə Kristal Hall-un qapıları açılacaq və qeyd edeyim ki, buradan bizi dinləyən tamaşaçılar pulsuz şəkildə şəhərin 2 metro stansiyasının qarşısından 28 may və Elmər Akademiyası metro stansiyalarının qarşısından xüsusi avtobuslar hər bir vətəndaşı biletini təqdim eləməklə, akreditasiyasını təqdim eləməklə, elə adamlar var, akreditasiyalar var, vətəndaşların biletləri var. Pulsuz şəkildə Avropa oyunlarında, 4-cü İslam Həmrəyliyi oyunlarında olduğu kimi axşam saat 5-dən gecə saat 1-ə qədər Kristal Hall-a aparıb vətəndaşları gətirəcəklər, pulsuz şəkildə. Və qeyd edim ki, o əraziyə maşın buraxılmayacaq, daha çox məsləhət görülür ki, ictimai nəqliyyatdan istifadə eləsinlər. Yeri gəlmişkən onu da deyim ki, kimin akreditasiyası varsa, istəyir media nümayəndələr olsun, istəyir ölkəmizə təşrif buyuran idmançılar olsun və yaxud da ki, nümayəndə heyətinin üzvləri olsun, əməkdaşlar olsun, akreditasiyası olan vətəndaşlar ictimai nəqliyyatdan da pulsuz şəkildə istifadə edə biləcəklər. Bununla yanaşı, taksilər var, xüsusi taksilər var ki, üzərində bəlkə də tamaşaçılarımız onların üzərində də Baku 2019 loqotipini görür. Həmin o taksilərdə idman arenalarının qarşısında dayanacaqlar. O insanların ki, akreditasiyası var, həmin vətəndaşlar da həmin taksilərdən digər idman arenalarına və yaxud da hansısa bir məkana getmək üçün pulsuz şəkildə istifadə edə biləcəklər. Yəni, bu belə. Açılışa gələndə bir 90 dəqiqəlik açılış mərasimi olacaq. Təbii ki, idmançıların paradı olacaq və ondan sonra belə qərara gəlindi ki, elə o yeni yetmələrin və gənclərin iştirakı ilə bir maraqlı açılış mərasimi təşkil edək və düşünürəm ki, çox maraqlı olacaq. Onu qürurla deyə bilərəm ki, açılış mərasiminin də, bağlanış mərasiminin də ssenarisi də, eyni zamanda quruluşçu o rejissoru da, o rejissor özü, bütün o ssenari müəllifi hər kəs bizim yerli mütəxəssislərdən ibarətdir və ümumilikdə 500-dən çox insan məhz açılış mərasiminin proqramı amına cəlb olunub. Təşəkkür edirəm Səməyə xanım. Mən sizə təşəkkür edirəm. Xatırladım ki, studiyamızın qonağı Gənclər və İdman Nazirliyinin Mətbuat Xidmətinin rəhbəri Səmayə Məmmədova idi.